Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Fasadı qabançıq daşlarından inşa olunub. Həyətə girişdə sol tərəfdə besetkası və sanitar qovşağı da var. Yerləşmə yeri Sabunçu rayon Yeni Romanı qəsəbəsidir. Pətək marketə yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Evin yanında eyni proyektdə bir ev də var. Qohum ailələr üçün uyğundur. Sol tərəfdən evin arxasına keçid var. Həyət qapısı da elektronludur. Kombisi eyvana quraşdırılıb. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Yeri stoldur. Girişdə sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Dəhlizdən sağda hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar quraşdırılıb hazırdır. Dəhlizin sonunda sağda mətbəx yerləşir. Evin yerləşmə yeri qeyd etdiyim kimi Sabunçu rayon Yeni Romanı qəsəbəsidir. Bir otaq, qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə bir otaq, ikinci yataq otağı. Hamam və sanitar qovşaq. İkisi birlikdə. Üçüncü otaq. Bu otaqdan da eyvana çıxış var. Və burada ikinci mərtəbəyə aid qonaq otağı 4-ün 7-yə inşa olunub. Ev yerləşir Sabunçu rayon Yeni Romanı qəsəbəsində. 3 sotda 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiyməti 190 min manat. Qiyməti yenidən qeyd edim, 190 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.